yomortasız mayonez resepti paylaşatsam. 250 ml stəkanla 1 dolu stəkan duru yağ tökürəm qaba. İkinci stəkanın dibindən biraz 2 barmaq qədər yenə duru yağ, 300 ml yar aparır. Quru stəkanla 1 stəkan yarım edir. Orta temperaturunda süd Süd mütləq ta temperaturunda olmalıdı, stəcanın başından biraz əsçiyi idi. 150 ml. 1 xörək qaşığı xardal. 1 çay qaşığı şəkər. Yarım çay qaşığı da duz. Və blenderlə qatlaşana qədər qarışdırıram.